Hələ müharibənin ilk günlərində Müzəffər Ali Başkomandan deyirdi, Şuşasız bizim işimiz yarımçıq qalar. İşimiz yarımçıq qalmadı. Qarabağın tacı Şuşa elə bir relifə sahibdi ki, Şuşanın döyüşlərlə işğaldan azad ediləcəyini bəlkə də bütün dünya mümkünsüz hesab edirdi. Qəhrəman oğullarımız Şuşanı qayaları dırmanaraq azad etdi. Bugün Şuşada şanlı üç rəngli bayrağımız dalğalanır. Prezident qalib ordumuzun Müzəffər Ali Başkomandanı İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşada Cıdır düzündə bayram tonqalı alovlandırdılar. O bayram tonqalı ki, işığı dosta sevinç, düşmənə gözdağı oldu. Gün o gündü, bayram o bayram. Dəmir yumruqla tarixi zəfərə imza atan qalib xalqın, qalib ordunun Müzəffər Ali Başkomandanı Şuşada Cıdır düzündə Novruz tonqalını alovlandırır. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Novruz bayramını bizim Qarabağ torpağımızda işğaldan sonra, torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Və bu gün gəldi. Bugün biz Novruz bayramını bizim qədim şəhərimiz olan, Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada qeyd edirik. Bu tarixi hadisədir, bu böyük xoşbəxtlikdir. Allah Azərbaycan xalqının dualarını eşitdi. 28 illik həsrətdən sonra biz Şuşaya qayıtdıq. Bugün öz milli bayramımızı, Novruzu azad Şuşada qeyd edirik. Güclü ordu, dəmir iradəyə söykənən dəmir yumruq və milli birlik sayəsində. Biz Şuşanı qan tökərək azad etmişik. Şuşa uğrunda ciddi döyüşlər gedirdi. Laçın dəhlizi boyunca işğalçıların qalıqları səpələnmişdir. Yüzlərlə, bəlkə də minə qədər işğalçı Şuşa döyüşlərində məhv edildi. Sıldırım qaylardan qalxaraq, dərədən, təpədən keçərək, Xocavənd meşələrindən cığırlardan keçərək Şuşaya gəldik. Yüngül silahlarla, tapancalarla, süngü bıçaqla mübarizə apardıq. Amma bizə qarşı burada toplardan, tanklardan istifadə olundu. Amma düşmən bizim gücümüzü gördü, iradəmizi gördü, milli ruhumuzu gördü və məğlub oldu. Ali Başkomandan Cıdır düzündən bir daha bəyan edir. Müzəffər ordunun Ali Başkomandanı kimi dayanmışam qədim Azərbaycan torpağında və heç kim bundan sonra bizi buradan çıxara bilməz. Şuşa bizim qədim şəhərimizdir. Nə qədər erməni təbliğatı, saxta alimlər, fırıldaqçı siyasətçilər, beynəlxalq dairələr nə qədər desələr də, bunun xeyri yoxdur, tarix var. Pənah Ali Xan Şuşanın təməlini qoydu, Şuşanı tikdi, qurdu. Biz isə Şuşanı əsarətdən çıxartdıq və xalqımıza qaytardıq, dövlətimizə qaytardıq. Şuşa qədim Azərbaycan şəhəridir, həmişə belə olub. Son 28 il ərzində nə qədər çalışsa da mənfur düşmən, Şuşanın Azərbaycan ruhunu, Azərbaycan görkəmini dəyişdirə bilməyib. Bəli, evlər sökülüb, tarixi abidələr sökülüb, məcidlər sökülüb, bir neçə eybəcər bina tikilib. Faktiki olaraq burada heç bir tikinti aparılmamışdır. Ancaq Sovet vaxtından qalan o xruşovqalarda məskunlaşmış 2000-ə yaxın erməni yaşayırdı. Onların da böyük hissəsi hərbiçilərdir, onların ailələri. Əgər bu erməni şəhəri idisə, niyə ermənilər gəlib burada yaşamadılar? Çünki ermənilərin tarixi yoxdur burada. Ermənilər 30 il bizim torpaqlarımızı dağıdıblar. Biz isə bu torpaqları bərpa edəcəyik. Çünki bu torpaqların sahibləri bizik, Azərbaycan xalqıdır. Biz 21-ci əsrin müharibəsini aparmışıq, düşməni məhv etmişik. Erməni ordusu yoxdur, biz onu məhv etmişik. Və bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən, qürur hissi ilə deyirəm, Şuşa sən azadsan,
Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.